Əziz həmvətənlər, əziz Qarabağ sevərlər, Qarabağ mücahidləri, hər vaxtınız xeyir. Qarabağ vaxtı verilişinin növbəti buraxışında sizlə görüşürük və ötən həftə ərzindən baş verən hadisələri münasibətlərimizi bildirmək məqsədimizdir. Bu yöndə işlərimizi davam elətdiririk və hər şeydən öncə çıxışımızın önündə bir daha vurğulamaq istəyirəm ki, hər kəs bilməlidir, dünyada bilməlidir, beynəlxalq təşkilatlar da bilməlidir. İşğalçı Ermənistan da bilməlidir ki, Azərbaycan heç vaxt öz torpaqlarını imtina etməyəcəkdir. Azərbaycan xalqının, millətinin, dövlətinin Qarabağın azadlığı uğrunda mübarizəsi son qarışa qədər, son qarış azad olunana qədər davam edəcəkdir. Bunu hər kəs bilsin, bu əhval-ruhiyyə ilə, bu mövqe ilə, bu ideya ilə Azərbaycan xalqı yaşayır, biz hamımız yaşayırıq, Qarabağ Azad Təşkilatı olaraq da bu yöndə mübarizəmizi davam etdiririk. Bunu hər kəs bilməlidir. Və ön söz rubrikasında məsələləri acil şəkildə qeyd eləməyə başlayırıq. Öncə qeyd eləməliyəm ki, ötən həftə ərzində iki şəhidimizlə bağlı məlumat gəldi. Şəhidlərimizdən biri Mayılzadə Məhərrəm Qafaroğlu şəhid oldu, Füzuli istiqamətində minaya düşərək həyatını itirdi və doğma rayonunda, Cəlilabad rayonunda dəfn olundu, hamının iştirakı ilə, böyük izdihamla dəfn olundu. Vətən o vaxt yaşayır ki, onun şəhidləri olur. O millət böyükdür ki, vətən uğrunda, dövlət uğrunda, torpaq uğrunda onun oğulları, övladları şəhid verməyə, şəhid olmağa hazırdırlar. Ailələr şəhid verməyə hazırdırlar. Bizim millətimizin ən yüksək keyfiyyətlərindən biri. Allahdan rəhmət diləyirik şəhidimizə. Eyni zamanda bir ay əvvəl məlumat getmişdi. Qar uçqunu altında qalan iki Azərbaycan ordusunun əskəri ilə bağlı məlumat var idi. Onlardan birinin nəşi tapıldı və ötən həftə ərzində dəfn olundu. Abdullayev Hafiz Məhədoğlu. Allahdan rəhmət diləyirik şəhidimizə. Vətən naminə öz borcunu yerinə yetirərkən, Azərbaycan Silahlı Qüvvələrinin sıralarında öz borcunu yerinə yetirərkən həyatını itirdi və hamımız da izlədik sosial şəbəkələrdə, teleekranlarda izlədik ki, Qazax rayonu ərazisində insanlar necə böyük izdihamla çıxdılar şəhidi son mənzilə yola salmaq üçün. Bu, xalqımızın şəhidə verdiyi qiymətdir. Allah rəhmət edəsən, Allah o dünyasını versin. Qələbə soraqlarını eşidək inşallah. Və burada mən qeyd eləmək istəyirəm, elə şəhidlik mövzusunun davamı kimi, canlı şəhid kimi Dilqəm Əsgərov və Şahbaz Quliyev hələ də erməni əsirliyindədir, işgəncələr içərisindədir. Bu zülmün, bu əsarətin 5 ilə yaxınlaşır, artıq vaxtı 5 ilə yaxınlaşır. Son dövrlərdə dəfələrlə demişik ki, bu heç bir insani dəyərlərə sığmayan bir hadisədir bu. Və beynəlxalq təşkilatlarında məsələyə münasibəti biz həmişə qınamışıq. Çox təəssüf ki, indiyə qədər, yəni 5 il ərzində tam balaca bir Ermənistanın əlində beynəlxalq təşkilatlar, böyük dövlətlər, həm sədr ölkələr, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı həm sədrliyi eləmək istəyən dövlətlər özlərini elə göstərdilər ki, tam əlaçsız qalıblar, heç nə eləyə bilmirlər, qəbul etdirə bilmirlər, hansısa mövqeyini Ermənistan tərəfinə. Çox təəssüf də bunu biz dəfələrlə qeyd eləmişik, amma son bəzi məlumatlara görə, qeyri-rəsmi məlumatlara görə, rəsmiyə yaxın məlumatlara görə bu iki canlı şəhidimizlə bağlı da artıq irəliləyiş, müəyyən xəbərlər, müəyyən məlumatlar var. Beynəlxalq təşkilatlar və birinci növbədə ortada olan məlumatlara görə Avropa Şurası bu məsələ ilə bağlı müzakirələrə, konkret sonluğa yekuna çatdırmaq üzrədir və belə məlum oldu ki, Avropa Şurası bir müddət əvvəl Ermənistan rəhbərliyinə Dilqəm və Şahbazla bağlı müraciət etmişmiş və Ermənistan da bu ilin mart ayına qədər Avropa Şurasından vaxt istəmişdi. İndi həmin vaxt bitirdi və bir çox deyilən proqnozlara görə, mövqələrə görə yaxın vaxtlarda Avropa Şurası qarşısında verdiyi sözü işğalçı Ermənistan yerinə yetirmək məcburiyyətində qalacaqdır. Heç olmasa bu məsələdə beynəlxalq təşkilatların, regional təşkilatların hansısa tərəfini yerinə yetirməli olacaqdır Ermənistan. Ona görə də biz ümidlə gözləyirik ki,
tezliklə Bilqəm də, Şahbaz da, Azad da qovuşacaqlar, vətənə qayıdacaqlar. Bu ümid verici xəbərlə davam edirik və müsbət emosiyalara davam etdirərək bir məsələni qeyd eləmək istəyirəm ki, ötən həftə Azərbaycan Silahlı Qüvvələrinin Ali Baş Komandanının bayrağının təsdiqi baş verdi. Bu xoşa gələn bir hadisədir, müsbət bir hadisədir və ona görə müsbət hadisədir ki, əgər birincisi hesab edirik ki, indiyənə qədər Ali Baş Komandanın öz bayrağı olmalı idi. Niyə bu qədər bu məsələ ləngiyibdir, bizim üçün aydın deyil. Amma hər halda bugün artıq qəbul olunur, biz bunu bir müharibə anonsu kimi qəbul edirik. Əgər Ali Baş Komandan artıq öz bayrağını da təsdiq edirsə, bu müharibəyə bir işarə olmalıdır. Biz bu cür qəbul edirik və inşallah inanırıq ki, o şəkildə də olacaqdır. Buradan bir məsələyə keçmək istəyirəm ki, bizim bu günləri Qarabağında apardığımız mübarizə həm Azərbaycanı, həm Azərbaycandan kənarda gedir. Ona görə də Azərbaycandan kənarda müxtəlif ölkələrdə Azərbaycan diaspor təşkilatlarının fəaliyyəti, durumu, münasibətləri bizi ciddi şəkildə maraqlandırır və bəzi neqativ hallar olanda ciddi şəkildə bu məsələ üzərində düşünməli oluruq, narahat oluruq. Yəni, bax, bu xüsusilə də biz izləyirik, diqqətlə izləyirik ki, Avropada Azərbaycan diaspor təşkilatları hansı fəaliyyəti göstərirlər və birinci növbədə Qarabağın işğaldan azad olunması istiqamətində hansı fəaliyyətləri göstərirlər, digər ölkələrdə hansı fəaliyyətlər var və bir qarşıdurma görəndə, bir inciklik görəndə ciddi şəkildə bizi narahat edir. Bu yol verilməzdir və bu baxımdan mən hesab edirəm ki, Diaspor Komitəsinin son dövrlərdə, son aylarda bu istiqamətdə atdığı adımlar təqdir olunmalıdır. Hər halda mürəkkəb bir prosesdir. Yəni, müxtəlif cəryanlar var orada, insanların bir-birini qəbul etməməyi var, müəyyən mərkəzlər var ki, Azərbaycan təşkilatlarını nəzarətə götürməyə çalışırlar, yerli hakimiyyətin müəyyən maraqları var hər bir ölkədə. Ona görə deyirik ki, çətin bir məsələdir, amma hər halda müəyyən irəliləyişlər hiss olunur bu istiqamətdə. Amma çətinliklər, problemlər bizi çox, çox ciddi şəkildə narahat edir və Rusiyada bilirsiniz ki, və Rusiyanın paytaxtı Moskvada diaspor təşkilatlarımızın vəziyyəti ilə son bir ayda, ay yarımda xoşa gəlməz proseslər gedir. İki tərəf arasında qarşılıqlı ittihamlar səsləndirilir. Ümumiyyətlə qeyd eləməliyəm ki, Rusiyada və birinci növbədə də Moskvada diaspor təşkilatlarının bir araya gəlməsi istiqamətinin öz təşəbbüsləri ilə bir araya gəlməsi istiqamətində, sağlam bir xətti müəyyənləşdirilməsi istiqamətində xoşa gələn proseslər başlamışdı, yəni ötəlinin sonundan etibarən və ümidlə yanaşırdı ki, doğrudan da müsbət nəticələr əldə olunacaqdır. Və kifayət qədər də samballı, nüfuzlu, ağıllı adamlar bu prosesdə iştirak edirdi. Amma birdən-birə çox sərt qarşıdurmalar başladı. Biz heç kəsi müdafiə eləmək istəmirik. Yəni, Azərbaycan, Rusiyada Azərros deyilən Ümum Rusiya bir təşkilatı, Azərbaycanlıların diaspor təşkilatı fəaliyyət göstərir və həmin təşkilatın bəzi, deyək ki, regional qurumlarının rəhbərləri ilə bağlı Azərbaycan mətbuatında da ciddi məlumatlar çıxdı, narazılıqlar oldu. Eyni zamanda bütövlükdə Azərrosun rəhbərliyi ilə bağlı narazılıqlar ortaya çıxdı. Aydındır, bunların hamısı görünür və bunlara əlavə bir izah verməyə ehtiyac yoxdur. Amma indi bu sərt və təhqir çərçivəsindən keçən qarşıdurma bunu qəti şəkildə biz qəbul edə bilmərik. Dəfələrlə bununla bağlı müraciətlərimiz də olubdur, sosial şəbəkələrdə, WhatsApp sistemində bir ortaq məhrəcə gəlmək lazımdır. Və bu məsələ bu mövqədə yanaşırıq ki, əgər orada kimlərsə özünü haqlı sayırsa, əsas marağı, əsas nəticəni ortaya qoymaq lazımdır. Nəticə nədən ibarət olmalıdır? O qruplarda hər hansı biri nəyə çalışır? Özünün mövqeyini ortaya qoymağa çalışır, diaspor təşkilatlarını bir araya gətirməyə çalışır, yoxsa hansısa kənar sifarişləri də yerinə getirir. Bax, bu narahatçılıq doğuran məsələlərdir və biz yenə də mən burada ad çəkmədən çağırırıq ki, hər kəs ən azından təhqirdən, təhdiddən və ümumi işimizə zərər gətirə biləcək adımlardan çəkilsin. Yəni, orada faktiki olaraq Fuad Abbasov
və Roman Ağayev arasında bir qarşı, iki jurnalist arasındakı qarşıdurma bir-birinə qarşı ittihamlar və eyni zamanda artıq bu qarşıdurma dövlətdə diaspor təşkilatlarını iki qrupa, iki hissəyə parçalayır. Bu çox yol verilməz bir haldır. Hesab edirik ki, burada belə analizlərimiz, izlədiyimiz müşahidələrimiz göstərir ki, bir qrup istəyir ki, dərhal Azərbaycan rəhbəri dəyişdirilsin və növbədən kənar qrupa çağırılsın. Digər qrup istəyir ki, məsələ təbii yolla getsin, müəyyən bir müddət iş aparılsın və müəyyən müddətdən sonra ya deyək ki, 2020-ci ildə deyilir ki, qurultayın vaxtı da Azərbaycan qurultayını, ya 2020-ci ildə qurultaya qədər və yaxud biraz tez hadisələrin gelişi göstərəcəkdir, qurultay keçirilsin və Azərbaycan rəhbərliyində dəyişiklər edilsin. İki təxminən bir-birinə yaxın olan mövqelərdir və mən təyif edərdim ki, hər iki tərəf, hər iki qurum bir araya gəlməsi ən gözəl variant olardı ki, bir araya gəlsinlər və kompromis variant hazırlasınlar və ona uyğun hər iki tərəf bir yerdə fəaliyyət göstərsin və nəticəyə nail olsunlar. Yox, əgər o mümkün olmasa, qarşılıqlı ittihamlara son qoyulsun, hər qrup öz yolu ilə, öz xətti ilə getsin, kim hansı mərhələdə o gözlənilən nəticəyə nail olacaqsa, yerdə qalanlar da tabi olsunlar. Yəni, təxminən belə bir formal düstur mən tərif edirəm. Və yenə də hesab edirəm ki, orada gedən proseslər Azərbaycanı üzən bir prosesdir. Maraqlarımıza cavab vermir, ermənilərdən barmağı var o proseslərin qızışdırılmasında. Hər kəs bunu düşünsün, özünün şəxsi maraqlarını, ambisiyasını kənara qoymağı bacarsın. Və digər region təşkilatları da bu məsələlər öz rollarını oynasınlar, təsir imkanlarından istifadə eləsinlər, kənarda qalmasınlar. Amma bir mənalı, bir mövqeyi mən hər kəsdən xahiş edirəm ki, heç kəs qızışdırıcı rolda oyun olmasın. Mən müraciətlərimin birində göstərdim ki, Roman Ağayevi mən intellektli, sakit şəkildə, ağıllı şəkildə, analizdən, təhlillə öz mövqeyini əsaslandıran bir tərəf kimi, bir şəxs kimi görürəm, müşahidələrimə görə heç birinə mənim yaxın şəxsi münasibətlərim yoxdur onlar. Və Fuad Abbasovu cəsarətli, mübariz, sözlü deyən, ermənilərin qarşısına geri çəkilməyən, erməniləri istənilən müstəvidə işə eləyən bir jurnalist kimi görürəm mən, müşahidələrimə görə deyirəm. Hər ikisi Azərbaycan üçün lazımdır, gərəkdir. Onlar, bunlar bir enerjiləri niyə bir-birlərinə qarşı sərf eləməlidir? Hər kəs öz statusuna uyğun, öz missiyasına uyğun hərəkətlərini davam etdirməlidir. Yenə narahatçılığımızı bildiririk və istəyərdik ki, bir araya gəlsinlər. Və nümunə üçün, misal üçün mən göstərmək istəyirəm ki, Ukraynada da uzun müddət diaspor təşkilatlarının arasında sərt qarşıdurma var idi, bir-birini qəbul etmirdilər və son olaraq dünən, sarara gün, orada Ukrayna Azərbaycanlıların ümumi bir qurultayı keçirildi, müsbət bir nümunədir bu. Və həmin qurultayda da münaqişələr oldu, mübahisələr oldu, amma sonda bir kompromis variant tapdılar və Azərbaycan üçün xeyir olan, Ukraynadakı diaspor təşkilatlarımız üçün xeyir olan, mən hesab edirəm ki, variant tapdılar. Üç böyük diaspor təşkilatı bir yerdə qurultay keçirdi, bir yerdə fikirlərini dedilər, ümumi fəaliyyət istiqamətlərini müəyyənləşdirdilər. Eyni zamanda təşkilatı məsələlərdə hər tərəfə qane edən bir formanı tapdılar və mən mətbuat səhifələrindən izlədiyimə görə üç böyük təşkilatın rəhbərləri həm sədr oldu, yeni yaranmış diaspor təşkilatının və hər təşkilatdan da 5 nəfər olmaqla idarə heyəti formalaşdırıldı. Mən hesab edirəm ki, bu nümunə kimi digər diaspor təşkilatlarında da istifadə oluna bilər, Rusiyada da istifadə oluna bilər. Vəziyyətdən çıxış yolu, əgər müəyyən bir problemlər varsa, anlaşılmazlıq varsa, bu şəkildə kompromis yolunda məsələnin həllini tapmağa ən azından çalışmaq lazımdır. Yəni, bax, bu məsələlərə mən münasibət bildirməyi özümə borc bildiyim, çünki diaspor təşkilatlarının fəaliyyəti Azərbaycan üçün çox vacibdir və Azərbaycanın ən birinci, bir nömrəli problemi olan, vəzifəsi olan bütün Azərbaycanın, Azərbaycanlıların, bütün soydaşlarımızın vəzifəsi olan Qarabağ məsələsinin həllinə diaspor təşkilatlarının fəaliyyətinin çox böyük təsir imkanları var. Yəni, onun üzərində geniş dayanmaq istəmirəm, müxtəlif istiqamətlərdə fəaliyyət göstərə bilərlər. Çox vacib bir məsələdir. Belə, mən ön söz rubrikasında fikirlərimi davam elətdirirəm və Ermənistanın başnaziri Avropa Şurası Parlament Assambleyasında çıxış elədi və həmin Assambleyada çıxışında bir neçə məqamları diqqətinizə çatdırmaq istəyirəm. Birincisi, Paşinyan orada erməni dilində danışdı. Bəzən biz belə eşitirdik ki, beynəlxalq təşkilatlarda 3 və yaxud 4 rəsmi dil var
kim ora gedirsə təmsil eləməyə, o dillərdən birində danışmalıdır. Amma erməninin bu nümunəsi göstərdi ki, özünün doğma dilində də hər kəs danışa bilər. Yəni, bizim Azərbaycanlı deputatlara da aiddir bu. Və sərbəst şəkildə onu elə təşkil edə bilər ki, onun çıxışının mətni tərcümə olunsun oranın rəsmi dillərinə, hər hansı beynəlxalq qurumu, regional qurumun rəsmi dillərinə. Yəni, diqqətimi çəkən məqamlardan biri bundan ibarət oldu. Mən onun erməni saytlarındakı erməni dilində çıxışını izlədim. Təbii ki, tərcümə ilə verirdilər orada. Bu məsələnin bir tərəfidir. İkinci tərəfi orada çıxışında Ermənistanı güya sülhə tərəfdar olan, müharibənin başlamasını istəməyən tərəf kimi, yəni sülh göyərçini və ya sülh qaşqaldağı kimi özünü təqdim eləməyə çalışdı və belə bir diplomatik geliş də eləməyi unutmadı ki, Azərbaycan prezidentinin ünvanına ki, Azərbaycan prezidenti ilə Viyana görüşlərinə dair münasibətini belə açıqladı ki, Azərbaycan prezidenti ilə dürüst, təmiz və konstruktiv söhbətimiz oldu. Bununla nə demək istəyir? Bunun Azərbaycan tərəfi Paşinyanın mövqeyini qəbul eləyir, yoxsa nə? Hər halda özünün bir gelişini eləyir, yenə də beynəlxalq təşkilatların qarşısında, vasitəçilərin qarşısında özlərini təmizə çatmağa çalışır və əsas da ondan ibarətdir ki, hər dəfə ermənilər Azərbaycan torpaqlarını işğal ediblər və hər yerdə istənilən tribunadan istifadə edib göstərməyə çalışırlar ki, ki Azərbaycanla bunların arasında heç bir problem yoxdur. Azərbaycanın prezidenti ilə məsələn normal şəkildə müzakirə edirlər və s. və ilə. Və yaxud Azərbaycan cəmiyyəti ilə Ermənistan cəmiyyəti arasında problem yoxdur. Yəni, bax, bu şəkildə mövqeyini çatdırmaq istəyirlər və aldadıcı bir ictimaiyyə yaratmaq istəyirlər ki, Azərbaycan tərəfi güya bir sakit şəkildə onların fikrini dinləyir, oturub məsələləri müzakirə edə bilirlər. Yəni, bax, bu rəy yaratmaq istəyirlər. Mən o ifadəsini buna uyğunlaşdırmaq istəyirəm. Amma ordaca bir həqiqəti də etiraf eləməli olur ki, çıxışın digər hissəsində Azərbaycanla Ermənistan arasında məsələlərə yanaşmada hələ eyniyyət yoxdur, uyğunluq yoxdur, vahid mövqədən çıxış eləyə bilmirlər. Bu da deməli onu göstərir ki, baxmayaraq beynəlxalq təşkilatların təbliğatına, bəzi ekspertlərin təbliğatına ki, güya nəsə baş verəcəkdir Azərbaycanla Ermənistan razılaşırlar. Aydın şəkildə göstərir ki, razılaşdırılmamış məqamlar çoxdur və Azərbaycan bu danışıqlara getdikcə o uzadılır, o müddət uzadılır və Azərbaycan üçün də heç bir nəticə yoxdur ortada. Ona görə də bu ifadəsi bu danışıqların mənasız olduğuna dair Azərbaycanda geniş yayılmış fikir bir daha təsdiq edir ki, bu mənasız, nəticəsiz danışıqları davam etdirməyə mənası yoxdur. İllərdən sonra neçə nəfər dəyişibdir bu danışıqlarda, vasitəçilər də dəyişibdir. Amma bu günləri Ermənistanın rəhbəri deyir ki, Azərbaycanla Ermənistan arasında məsələlərin həllinə dair yanaşmada hələ bir vahid mövqe yoxdur. Bu baxımdan bizim üçün maraqlıdır. Digər bir məsələni də növbəti dəfə orada vurğuluyor. Yəni, bu barışmazlıq nümunəsidir ki, danışıqlarda Dağlıq Qarabağdakı qondarma rejimin nümayəndələri də iştirak etməlidir və müxtəlif ağla sığmayan məntiqsiz fikirlər səsləndirir. Və dəfələrlə demişik, bir daha deyirik ki, güvəkin vaxtı ilə Kaçaryan əslən Dağlıq Qarabağda olduğuna görə, Sərkisyan əslən Dağlıq Qarabağda olduğuna görə danışıqlarda Dağlıq Qarabağda təmsil edibdir. Amma indi bu Dağlıq Qarabağdan olmadığına görə ancaq Ermənistanı təmsil edir və bu danışıqları o şəkildə təqdim eləmək istəyir ki, güya həmin o formatda Azərbaycan, Ermənistan, Dağlıq Qarabağ bərabər tərəflər kimi təmsil olunubdur. Yəni, bu da beynəlxalq ictimai aldatmağa yönəlmiş bir addımdır və kiçik, deyək ki, hardasa fırıldaqçı bir formadan istifadə edir. Və o, dərhal da ondan sual eləmək olar ki, Kaçaryan Dağlıq Qarabağın prezidenti kimi iştirak edirdi, yoxsa Ermənistanın prezidenti və yaxud Sərkisyan. Yəni, ona görə də yenə də deyirəm ki, bu cür xırda məsələləri ortaya atmaqla çalışırlar ki, vaxtı uzatsınlar, bir diyalog, danışıq, müzakirə görüntüsü yarasınlar. Və sonda da yenə də özlərinin hikkəli mövqeyini ortaya qoyur və Avropa Şurası Parlament Assambleyasının tribunasından Azərbaycana qarşı güya haqlı tərəf kimi çıxış eləyərək Azərbaycanı ittiham eləməkdən də çəkinmir və belə bir mövqə qoyur ki, danışıqların davam etdirilməsi üçün Azərbaycan gücdən istifadə ilə hədələmə
və hərbi ritorikadan imtina etməlidir. Yəni, burada söhbət ondan gelir ki, nə qədər bütün o ölçüləri keçir Ermənistan nümayəndələri hər dəfə bu məsələ ilə bağlı. Bütün ölçüləri keçir və Azərbaycanı güya günahkar tərəf kimi göstərməyə çalışır. Amma məsələnin kökünə, mahiyyətinə getmək istəmirkən, məhz gücdən istifadə etməklə, hərbi yolla Ermənistan-Azərbaycan torpaqları işğal edibdir. Məsələnin mahiyyəti bundan ibarətdir. Əgər sən bu günləri Azərbaycanı gücdən istifadə etməkdən çəkindirməyə çalışırsan, beynəlxalq təşkilatların himayəsini istəyirsən bu məsələ ilə bağlı, amma sən özün həmin torpaqları nə cür işğal eləmirsən, gücdən, hərbi gücdən istifadə etməklə, onun üzərindən keçirsiniz. Ona görə də bu məsələ daim diqqətli olmalıdır və deyilməlidir ermənilərin mövqeyinə qarşı deyilməlidir. Məsələ ki, siz gücdən istifadə edən sizsiniz. Bu günlərdə gücdən hədələyirsiniz. Yəni, Ermənistanın Müdafiə Naziri açıq şəkildə bildir ki, Azərbaycanın yeni ərazilərini də güc yolunu, hərbi yolunu ələ keçirməyə hazırdırlar, hazırlaşırlar, belə fikirləri var, niyyətləri var və Ermənistanın baş naziri də onun fikirlərini təksib eləmədi, onlar razı olduğunu bildirdi. Siz deməli, bu günləri də gücdən istifadə edin, hədələməkdə davam edirsiniz və hərbi ritorikanı davam elətdirirsiniz. Yəni, ona görə də bax, bu məsələləri o şəkildə ümumiləşdirə bilərik ki, Paşinyanın şərait yaradılır, Paşinyanın Avropa Şurası, Parlament Assambleyasının tribunasından bu şəkildə çıxış eləsin. Azərbaycana qarşı özünü hədyan dolu, yalan dolu, saxta fikirlərini çatdırmağa çalışsın, beynəlxalq ictimai yeritməyə çalışsın, ictimai rəyə yeritməyə çalışsın. Yəni, bax, bu yenə də beynəlxalq təşkilatların tərəf kimi çıxış elədiyini göstərir. Digər məsələləri bu istiqamətdə davam elətdirir. Paşinyanın bir neçə başqa çıxışı da oldu. O çıxışların içərisində, deyək ki, vurğulayır birinci növbədəkin, güya sülhpərvər tərəf kimi görsənir ki, Azərbaycan tərəfinə təhrif edir ki, biz hazırıq, Ermənistan hazırdır ki, mülki əhaliyə atəş açılmasın, xüsusilə də kənd təsərrüfatı ilə məşğul olan əhaliyə atəş açılmasın. Azərbaycan tərəfi də belə eləyərsə, biz qarşılıqlı bir razılığa gələ bilərik. Yəni, yenə də burada özlərini sülhpərvər kimi göstərməyə çalışırlar. Və buradaca ikinci bir təklifini verir ki, əsir və girovlarının yaxınlarına şərait yaradaq ki, öz yaxınlarını, yaxınları gəlsinlər, tutaq ki, Azərbaycandan Azərbaycanda olan əsir və girovların yaxınları gəlsinlər, Azərbaycan erməni girovlarına, Azərbaycanda gəlsinlər, burada ziyarət eləsinlər və Ermənistanda girovluqda əsirlikdə olan Azərbaycanlıların yaxınları gəlsinlər Ermənistana ziyarət eləsinlər. Bu nə deməkdir? Hər iki məsələnin mahiyyəti ondan ibarətdir ki, ermənilər çoxdan bu siyasəti, bu mövqeyini yerdirlər ki, məsələni ancaq dinc, yavaş-yavaş dinc müstəviyə keçirək. Yəni, atəşkəs, ona nail olublar artıq, atəşkəs pozulma halları sayı azalıbdır. Atəşkəs pozulmasın, dinc əhaliyə atəş açılmasın, indi sizdə də bizim əsirlərimiz, qiroqlarımız var, bizdə də sizin əsir qiroqlarınız var, bir humanitar addım kimi bunlar bir-birinə yaxınları, qohumları gəlsinlər, baş çəksinlər. Bu, sülh dövrünün xüsusiyyətləridir. Yəni, ona doğru yönətmək istəyirlər ki, Azərbaycan və Ermənistan arasında artıq məsələ dəyişmədən, torpaqlar geri qaytarılmadan, işğal faktoradan qaldırılmadan Azərbaycan və Ermənistan arasında normal münasibətlər yaradır. Bu da həmin o ermənin məkrinə, hiləsinə xidmət edir ki, bunu da həm özlərini sülhpərvər kimi göstərirlər və Azərbaycan tərəfi də istənilən, deyək ki, müstəvidə məsələ müzakirə olunanda humanitar bir addımdır. Nə üçün bundan geri çəkilək? Ona görə də bizim mövqeyimiz belədir ki, Azərbaycan bütün bu situasiyalarda Azərbaycan bir mənalı mövqe tutmalıdır ki, Ermənistanın dediyi bu mövqeylər təbliğat xarakterli beynəlxalq ictimai rəyin aldatılmasına yönəldirən təşəbbüslərdir və bu deyilənlərin hamısına yalnız o vaxt başlamaq olar ki, Azərbaycanla Ermənistan arasında müharibə bitsin, Azərbaycanın bütün torpaqları Dağlıq Qarabağda daxil olmaqla işğaldan azad olunsun, həmin ərazilərdə Azərbaycanın süveren hüquqları bərpa olunsun, ondan sonra bu cür humanitar xarakterli məsələlərə əl atmaq olar. Biz bilirik ki, Azərbaycan diplomatiyasında, Azərbaycan rəsmilərində istənilən danışlarda mövqeyi bu şəkildə olmalıdır və ermənilərin özünü bu şəkildə təbliğ eləməsinə dünyada yanlış təsəvvür yarasına imkan verilməməlidir. Digər tərəfdən isə ermənilər, baş naziri bu bölgədən çıxış eləyir,
Ama o bir taraftan bu Ermenilerin müdafiə naziri güya idarə olunmayan bir adam təsəvvürü yaratmağa çalışırlar. Bir imici vermək istəyirlər ki, gah deyir ki, Azərbaycan yeni torpaqları işğal eləməliyik, gah başqa buna oxşar fikirlərlə çıxış edir. Və bu ötən həftə ərzində belə bir çıxışla da ifadə edir ki, biz Azərbaycanın arxa cəbhəsində istənilən vaxt haos yaratmağa hazır, qadirik. Yəni, bax, bu bir tərəfdən beynəlxalq tribunalardan Ermənistanın rəhbərliyi bu cür dırnaqarası sülhməramlı təşəbbüslərlə çıxış edir. O bir tərəfdən də güya dırnaqarası ipə safa yatmayan müdafiə naziri Azərbaycanın arxa cəbhəsində haos yaratmaq, yəni terror hadisələri törətmək, təxribatlar törətməklə təhdid edir. Yəni, bax, bu erməni siyasətinin əsli ticizini göstərir. Eyni zamanda da Rusiya ilə Ermənistan arasındakı münasibətlərə diqqət çəkirik ki, bu münasibətlər bu ötən həftə ərzində 1500 nəfərin iştirakı ilə Rusiya erməni əsgərlərinin şəxsiyyətinin iştirakı ilə hərbi təlimlər də keçirildi. Deyək ki, şərti düşmənə qarşı, şərti düşmənə təsadüf edir Azərbaycan hesab olunur. Yəni, bax, bu da Ermənistanın siyasətini göstərən, Ermənistanın siyasətinin əsas mahiyyətini göstərən, torpaqlardan çıxmaq istəmədiyini göstərən hadisələr kimi diqqətimizdə olmalıdır, diqqət mərkəzində olmalıdır. Və bu hadisələrin fonunda mən bir bugün başlayıbdı və ilkin gələn məlumatlara görə artıq başa çatıbdı. Azərbaycan və Ermənistan xarici işlər nazirləri arasında Elman Məmmədyarovla Zöhrab Murasakanyan arasında Moskvada danışıqlar başladı. Buna da böyük ümidlərlə fikirlər səsləndirilirdi ki, deməli, burada hansısa bir dönüş nöqtəsi olacaqdır və s. və yalaxır. Amma mən o fikirlər, mətbuatda da belə fikirlər gedirdi ki, son şans kimi baxılmalıdır. Yəni, Azərbaycan bu danışıqlar artıq Azərbaycan ictimai rəy bu istiqamətdə formalaşıbdır. Bu danışıqları Azərbaycan bir mənim şəkildə dayandırmalıdır. Yəni, sonsuz şəkildə xaricilər nazirləri görüşsünlər, prezidentlər görüşsünlər və nəticə də yoxdur. Gördüyünüz ki, Viyana'da görüşündən sonra nə nəticə oldu və ondan sonra getdi Azərbaycana qarşı ittihamlar səsləndirdi Ermənistanın rəhbəri. İndi də çox belə mütfərici bir fon yaranırdı ki, güya Azərbaycan və Ermənistan xaricilər nazirlərinin görüşündə hansısa da hazırlıq əldə olunacaqdır. O da mümkün deyil. Çünki əgər Ermənistanın rəhbərliyi bu günləri bu cür barışmaz mövqedən çıxış edirsə, Azərbaycanla hansısa məsələlərdə yaxınlaşmanın olmadığını deyirsə, bunu da biz bu danışıqlarda nə gözləyə bilərik ki? Nəyə ümid eləməliyik biz buna? Buna görə ki, özümüzü aldatmamalıyıq. Amma hər halda indi bu günlər bu görüş oldu. Azərbaycan Xaricilər Naziri də getdi orada. Erməni mətbuatının yazdığına görə görüşdən öncə yəni bu Rusiyanın Xarici İşlər Nazirinin Sergey Lavrovun təşəbbüsü ilə və təşkilatçılığı ilə himayəsi altında başlamışdı və bizim mətbuat yazmadı Lavrovun Azərbaycan Xaricilər Nazirinə görüşü oldu yoxsa yox. Amma erməni mətbuatı yazdığına görə belə ardıcılıq olur ki, həmin görüş ərəfəsində Sergey Lavrov Rusiyanın Xaricilər Naziri Ermənistan Xaricilər Naziri ilə görüşür. Ondan sonra üç tərəfli görüş başlayır. Yəni Azərbaycanın, Rusiyanın, Ermənistanın Xaricilər Nazirlərinin iştirakı ilə üç tərəfli görüş getdi. Ondan sonra bir müddətdən sonra o da bitdikdən sonra həmin üç tərəfli görüş Minsk qrupu həmsədrlərinin iştirakı ilə davam etdirilirdi. Yəni format bu şəkildə olubdu. Formatın özü də bizdə şübhə doğurur. Rusiyanın Xaricilər Naziri niyə təkbətək Ermənistan Xaricilər Nazirinin görüşü sonra üç tərəfli görüş başlayır və Rusiya bu cür öz himayəsi altında, yəni tutaq ki, əgər hansısa kompromis əldə olunacaqsa, niyə əvvəldən həmsədrlərin iştirakı ilə bir yerdə müzakirələr aparılmır? Bu üç tərəfli bir görüş xarakterində olur və Sergey Lavrov tərəflərə nəyi qəbul etdirmək istəyirdi üç tərəfli görüşdə? Yəni, bunların hamısı sual doğurur. İndiyənə qədər biz bu məsələ ilə danışdığımız dövrə qədər, vaxta qədər mətbuatı izlədik. Hansısa birgə bəyanat və ya hansısa bir açıqlama verilmədi hələlik. Amma yenə də deyirəm ki, indiyənə qədər gedən proseslərin xarakteri göstərir ki, biz bu danışıqlarda nə isə müsbət bir hadisə, müsbət bir nəticə gözləməyinə dəyməz. Yenə də həmin şəkildə Ermənistan öz mövqeyində qalır, Dağlıq Qarabağdakı qondarma rejimi İştirakı ilə bağlı danışıqlarda tərəf kimi və digər məsələlərdə öz mövqeyində qalırsa, bu danışıqların heç bir mənası yoxdur.
Burada bir məsələ deyən regional təşkilatların Avropa İttifaqının bağlı bir məsələni də vurğulamaq istəyirəm. Azərbaycan mətbuatında xüsusilə sosial mediyalarda belə bir xəbər getdi, belə bir yazı getdi. Kifayət qədər ciddiyə oxşayan bir yazı idi və Avropadan bu mənbəyi Avropadan gəldi bu yazını, bu açıqlamanın ki, Avropa Birliyinin, Avropa İttifaqının Azərbaycan arasında saziş mətni artıq hazırdır, yəni belə bir ifadə işlədirdi və bilirsiniz ki, xeyli vaxtdır Azərbaycanla Avropa İttifaqı arasında bu sazişin imzalanması uzanır. Müəyyən onun mane olan cəhətlər var. Bu iqtisadi məsələlərlə də bağlıdır, digər məsələlərlə də bağlıdır və qərəzli mövqe ilə də bağlı mən hesab edirəm Avropa İttifaqının. Çünki Avropa İttifaqı oxşar əməkdaşlığa, tərəfdaşlığa dair müqavilələri artıq Ermənistanla xeyli müddətdə bağlayıbdır, amma Azərbaycanla bu sazişin imzalanmasını xeyli süni şəkildə uzadırlar. Və bu, deyək ki, yaranmış bu vəziyyətdə təbii ki, müəyyən şayiələrin, müəyyən təxribatların ortaya gəlməsinə səbəb olur. Və belə bir məlumat yayıldı ki, həmin sazişin mətni artıq hazırdır və orada Azərbaycanın ərazi bütövlüyü ilə bağlı məsələ öz əksini tapmıyordu. Yəni, belə bir xəbər yayıldı. Ciddi də rezonans doğurdu. Amma bilirik ki, ermənilər buna ciddi cəhdlə çalışırlar və Avropa İttifaqına müxtəlif vasitələrlə, təsir imkanları ilə bir təzyiq göstərməyə çalışırlar ki, həmin sənəddə Azərbaycanın ərazi bütövlüyü ilə bağlı məsələ öz əksini tapmasın. Ona görə də cəmiyyətdən ciddi bir reaksiya oldu və biz bu məsələdə öz mövqeyimizi bildirdik. Azərbaycan hakimiyyətinə müraciətimiz də oldu ki, bu məsələyə aydınlıq gətirilsin və biz bildiyimizə görə uzun illərdir bu məsələ ətrafında istər Avropa İttifaqı ilə bağlı olsun, istər digər qurumlarla bağlı hər hansı bir müştərək saziş sənəd imzalananda erməni tərəfi özünün imkanları daxilində, təsir imkanları daxilində çalışır ki, o sənədlər Azərbaycan ərazi bütövlüyü üzərindən sükutdan keçirilsin. Amma Azərbaycan həmişə bu məsələlərdə aydın, açıq mövqeyini nümayiş etdirir və öz tərəflərinin qəbul olunmasına nail olubdur. Biz bunu görmüşük bu şəkildə. Çünki bu təşkilatda deyir, Avropa İttifaqının özü Gürcüstanla da oxşar müqavilələri imzalayıbdır, Moldova ilə də və hər iki sənəddə Moldovanın da Gürcüstanın da onlar da bizim kimi ərazi bütövlüyü problemi var. Onların ərazi bütövlüyünü bir mənalı şəkildə tanınması göstərilir təmin sənədlərdə. Ona görə də inandırıcı da deyildi ki, Azərbaycana qarşı belə bir təxribatı ər arasında Avropa İttifaqı. Ona görə də Azərbaycan Xarişlər Nazirliyi rəsmilərindən, mətbuat xidmətinin rəhbərindən açıqlamalar gəldi ki, belə bir söhbət yoxdur. Mətn üzərində iş davam edir və Azərbaycanın ərazi bütövlüyü, suveren hüquqları ilə bağlı heç bir məsələ, heç bir halda müzakirə obyekti ola bilməz. Və bizim həmişə dediyimiz müharibə ilə bağlı, Dağlıq Qarabağ məsələsinin müharibə ilə həllinə dair fikrimizə bir əlavə bir güc gətirən bir ifadəni də bu rubrikada səsləndirmək istəyirəm. Azərbaycanın ən mürəkkəb dövründə, bəlkə də 92-ci ildə ən təlatürlü dövrlərin birində Yaqub Məmmədov Azərbaycanın həm Ali Sovetinin sədri idi, həm də dövlət başçısı funksiyasını yerinə yetirirdi, icra edirdi. Həmin dövrdə o bir ifadə işlətmişdi və Azərbaycan cəmiyyətinə də mənfi təsir göstərmişdi. Bizdən güya heç nə asılı deyil. Yəni, o belə bir ifadə işlətmişdi ki, biz böyük oyunların kiçik peşqaları, piyadalarıyıq. Yəni, o cür ifadəni işlətməsi dövlət başçısıydı o dövrdə. Azərbaycan cəmiyyətində mənfi təsir göstərirdi. Belə bir adamın bugünlərdə bir açıqlamasını oxudum ki, belə bildirir, Yaqub Məmmədov bildirir ki, bizim torpaqlarımızı ermənilər hərbi yolla işğal ediblər, biz də öz torpaqlarımızı hərbi yolla işğaldan azad eləməliyik. Müharibə yolundan başqa bir söhbət ola bilməz. Ona görə də tanınmış ictimai xadimdir, dövlət xadimidir. Yaqub müəllimin bu fikrə gəlməsi bəlkə də böyük bir insan dairəsinin, çevrəsinin fikirlərinin ifadəsi kimi də qəbul olunmalıdır ki, bugün onlar da bu şəkildə məsələni qoyurlarsa, onlar da bu şəkildə bölgələrini bildirirlərsə, bu müsbət bir tendensiyadır ki, artıq hər tərəfdən dünənə qədər şübhə edənləri, ehtiyatla yanaşan insanlar da bugünləri artıq müharibə deyilə və qəbul edirlər ki, Qarabağ məsələsinin hərbi yoldan başqa yolu yoxdur və eyni zamanda bu iradələr dəyər gəlir ki, hər kəs də müşahidələrinə görə artıq o fikirə gəlir ki, biz o kiçik piyadalar, peşqalar deyirik, biz özü haqqımızı müdafiə edə bilərik bir millət olaraq, bir dövlət olaraq.
bu fikrin güclənməsinin göstəricisidir. Ən ehtiyatla yanaşan məsələlərə adamlar da mən tutaq ki, Yaqub müəllimlə yanaşı, Topuz Yurqarov da həmişə ehtiyatla yanaşan adamdır. Onun da son açıqlamalarında, müsahibələrində həmişə o mövqeyə vurğulanır ki, Azərbaycan hərbi yolla torpaqların işğaldan azad eləməlidir. Yəni, xarici işlər naziri vəzifəsində çalışmış bir adam bu fikri söyləməsi, mən hesab edirəm ki, Azərbaycanda ictimai rəyin dəyişməsi üçün, düzgün istiqaməti görülməsi üçün fikirlərimizi bu istiqamətdə davam edirik və bu beynəlxalq təşkilatların, regional təşkilatların bizim məsələlərimizə münasibəti ilə bağlı, Dağlıq Qarabağ məsələsinə münasibəti ilə bağlı təəssüf edici hadisələrdən biri də ötən həftədə baş verdi. Bu, Avropa Şurasının baş katibi Yaqlandın açıqlaması oldu. O, Strasburgda Ermənistanın baş naziri Paşinyanla görüşəndən sonra mətbuat açıqlamalarında bir sıra açıqlamalar oldu, ümumi sözləri bildirdi. Amma ümumi sözlərin içərisində bir dənə ermənilərin maraqlarını əks etdirən məqam var ki, onu biz tutmaya bilməzdik. Yəni, maraqlarımıza zərbə vura bilmək məsələdir. Və o bildirdi ki, Azərbaycan mətbuatında da onun fikrinə qarşı səslər ucaldı. O bildirdi ki, Dağlıq Qarabağa səfər etmək üçün, yəni beynəlxalq qurumların nümayəndələrinin, o cümlədən Avropa Şurasının nümayəndələrinin Dağlıq Qarabağa səfər etməsi üçün maniyələr aradan qaldırılmalıdır. Maniyə kimdir? Azərbaycan də maniyə. Azərbaycan bu prosesin qarşısını alır ki, oradakı qondarma rejimi siz nə qədər təbliğ edəcəksiniz? Bilirsiniz ki, Minsk qrupu həmsədrlərinin də hətta ora getməsini Azərbaycan tərəfi etiraz edir, Azərbaycan cəmiyyəti etiraz edir. Biz Qarabağ Azadlıq Təşkilatı olaraq dəfələrlə etiraz eləmişik, aksiyalar keçirmişik. Eyni zamanda ATƏT sədrinin fəaliyyətli olan sədrinin nümayəndəsi Kasmişikin o bölgələrə, Dağlıq Qarabağa qanunsuz səfərlərlə bağlı etirazlarımız olubdur. Dəfələrlə demişim bu məsələnin ki, son qoyulmalıdır. Şükürlər olsun ki, son dövrdə Kasmişikin özü ilə bağlı artıq şübhəli məqamların ortaya çıxdığını rəsmi mənbələrdə artıq etiraf edirlər ki, nə deməkdir Kasmişik, niyə 2 gündən bir Dağlıq Qarabağa səfər eləyir? Oradakı Dağlıq Qarabağdakı qondarma rejimi rəhbərləri ilə görüşür. Və sonra da həmin onun görüşləri beynəlxalq səviyyədə Dağlıq Qarabağdakı qondarma rejimin prezidenti və ya kimləsi görüş kimi təqdim oldu. Bu nəyə xidmət edir? Bu həmin qondarma rejimin təbliğinə xidmət edir. Biz həmişə bunu demişik. İstənilən səfər ora qondarma rejimin təbliğinə xidmət edir. Hər dəfə bəhanə edir ki, cəbhə xəttində, təmas xəttində monitorluq keçiriləndə bir dəfə də görmədik ki, Kaspişik Azərbaycan tərəfindən iştirak eləsin, yəni cəbhənin Azərbaycan tərəfində müşahidə eləsin. Hər dəfə bu imkan əlinə düşən kimi Dağlıq Qarabağa gedir, oradakı qondarma rejimin rəhbərlərinlə görüşür və sonra da mətbuata təqdim olunur ki, onların prezidenti ilə Xarici Nazirlər dırnaqarası görüşlər oldu. Bu da deməli xüsusi olaraq məqsədli şəkildə həyata keçirilir. İndi Azərbaycanda da biz hiss edirik ki, rəsmi dairələrdə artıq Kaspişik fəaliyyəti ilə bağlı müəyyən araşdırmalar aparmaq meylindədirlər, aparırlar da hiss olunur ki, digər tərəfdən bu Yaqlandın Avropa Şurası katibinin bu cür mövqeyi də açıqlamasını həmin məqsədə xidmət edir. Deməli, Azərbaycan tərəfindən müqavimət var və Azərbaycan tərəfinin müqavimətini sındırıb artıq kütləvi şəkildə, mən xahiş edirəm bu məsələyə hər kəs diqqət yetirsin. Əgər kütləvi şəkildə o Dağlıq Qarabağa səfərləri başlayacaqsınız təşkil eləməyə, bu Azərbaycanın Dağlıq Qarabağ münaqişəsi həllinə, mövqeyinə öldürücü təsir göstərəcəkdir. Ermənilərin planını həyata keçirməsi demək olacaqdır. Burada bir başqa bir bunun adı yoxdur. Ona görə də bu məsələ hesab edirik ki, Avropa Şurasında da bizim nümayəndələrimiz tərəfindən, deputatlarımız tərəfindən sərt şəkildə qoyulmalıdır və qarşısı alınmalıdır. Heç bir halda ona icazə verilməməlidir. Biz dəfələrlə həmişə demişik ki, hətta Minsk qrupu həmsədrlərinin də Dağlıq Qarabağa Ermənistan ərazisindən səfərlərdə son qoyulmalıdır. Yəni bax burada o vacib məqamdır, Ermənistan ərazisindən. Və bunu dəfələrlə biz qaldırmışıq. Sonra da rəsmi qaydada Azərbaycan hökuməti bildirdi ki, razılıq verilibdir. Niyə razılıq verilibdir? Bundan razı deyilik. Bu Azərbaycan hökumətinin çox böyük bir yanlışlığıdır. Səhvidir ki, şərait yaradırlar ki, Ermənistan ərazisindən. Birincisi, həmin ərazilərə getmək ehtiyac yoxdur. Azərbaycanın maraqlarına cavab vermir. İkincisi, istisna bir hallarda vacib olarsa, Minsk qrupu həmsədrlərinin o regiona səfəri Azərbaycan ərazisinə gəlib getməlidirlər. Və bir dəfə, iki dəfə Azərbaycan ərazisindən buna cəhd elədi, alındı, keçdilər. Və dərhal da ermənilər o məsələlərin üzünü aldılar. Biz belə məsələlərə xırda məsələ kimi baxırıq. Amma ermənilər heç nəyə xırda məsələ kimi baxmırlar. Dərhal onun qarşısını aldılar ki, yox,
Ermənistan ərazisindən getmədilər. Niyə Azərbaycan ərazisindən gedirlər? Adını qoydular ki, güya onların təhlükəsində cəbhə xəttinin keçəndə təminat yoxdur və s. və ilə. Amma belə, bu cür xırda görünən məsələlərlə bizi hər dəfə də bu şəkildə onlar üstələyirlər. Belə, ona görə də biz deyərik ki, bax, bu məsələni də ictimailəşdirdik, diqqətə çatdırdıq ki, hər kəsin diqqətində, diqqət mərkəzində olsun məsələdə. Və burada yenə də elə bu mövzuya, oxşar bir mövzuya mən keçirəm. Türkiyə parlamentinin üzvü, erməni əsrli üzvü Karo Paylyan. Dəfələrlə bunun müxtəlif açıqlamaları olubdur. Bu da Türkiyə dövlətinin, mən deyərdim ki, dözüm tolerantlığı ilə, dözüm göstərməsi ilə bu erməninin nə işi var ki, Türkiyə parlamentində bu da cür açıqlamalarının çıxış eləsin. Və nə üçün seçirsənsə Türkiyə dövlətinə sadiq olan bir erməni seçilməlidir ki, ən azından bu cür situasiyalarda erməni Türkiyəyə arxadan zərbə vurmasın. Burada həm dövlətin müəyyən xətaları var, eyni zamanda partiyaların xətasıdır ki, partiyalar bu cür adamların parlamentə düşməsində, öz siyahlarına salmasında maraq göstərirlər, hansı maraqlar var, hansı təmənnaları var demək çətindir. Amma bunun fəaliyyəti bir neçə dəfə bu cür həyasız bəyanatlarla çıxış edibdir paylayan, indi də bu ermənilərin qondarma 24 aprel ağlaşma günü ilə ərəfəsində belə bir açıqlama ilə çıxış edib ki, bütün dünyanın parlamentlərində məsələ müzakirə olmalıdır, dırnaqarası erməni genosidi ilə, soyqırımı ilə bağlı və birinci növbədə də erməni parlament, Türkiyə parlamentində müzakirə olmalıdır. Və orada da vurğuluyor ki, bu məsələyə qiymət həmin cinayətin baş verdiyi ölkənin parlamentində həll olmalıdır. İndi Avropadan bəzən Türkiyənizdə hücuma keçirlər ki, sizdə demokratik risklər gözləmirlər və s. və ilaxır. Hansı bir demokratik ölkədə şərait yaradılar ki, o ölkənin özünə qarşı erməni və ya hansı başqa bir xəttə xidmət edən şəxs bu cür təhqirlə çıxış eləsin, bu cür həyasız bəyanatla çıxış eləsin. Fikir verin, yəni cinayətin törədildiyi, artıq bunu cinayət adlandırır, cinayətin törədildiyi ölkənin parlamentinə ona qiymət verilməlidir. Yəni, bax, erməni bu mövqədən çıxış edir burada, ermənilərin bacarığını da qeyd eləməliyik bu məsələ ilə bağlı, eyni zamanda özümüzün çatışmayan cəhətlərimizdə. Bir neçə suallarımız gəlibdir, baxaq, münasibət bildirək, icazənizlə. Fənaq Qaraqoyunlu, salam. Fuad bəy müdafiə eləyir ki, düz sözü Fuad bəy deyir. Fənaq bəy, mən burada kimin düz, kimin əyri dediyini mən də vurguladım çıxışında da axtarmağa ehtiyac yoxdur. Əgər biz kimin düz dediyinin dalınca getsək, o münaqişə sonsuz şəkildə davam edəcəkdir. Bir qrup deyəcəkdir ki, deməli, Fuad Abbasov düz deyir, o bir qrup deyəcəkdir ki, yox, Raman Ağayev düz deyir və o bizim ziyanımıza işləyəcəkdir. Mən təhlif verdim axı, mən təhlif verdim ki, yaxud otursunlar desinlər ki, nədir sizin dərdiniz, əgər başqa bir maraqları yoxdursa. Kompromis bir variantə gəlsinlər, çıxış yolu bundan ibarətdir. Kim düz deyir, sizin səhv deyir, sonsuz şəkildə. Mən bu günləri sosial şəbəkələrdə gördüm, deməli, Roman Ağayevin sərt bir 15-16 bətdən ibarət ittiham məktubunun müraciətini oxudum Fuad Abbasova qarşı. Hesab edirəm ki, ən azından Fuad Abbasov onlara cavab verməli, çox ciddi ittihamlardır. Amma yenə də deyirəm ki, ehtiyac yoxdur onlara. Hər kəs öz fikirlərini özündə saxlasın. Azərbaycan naminə, Qarabağ naminə özündə saxlasın. Dediyimiz budur. Əli Əhməd oğlu Təbrizli, ucu Allahın salamı, rəhməti, bərəkətsizlə olsun Azərbaycan xalqı və Akibədi. Təşəkkür edəm Əli bəy. Sultan Məlzin, salam Akibədim. Qarşıdurmalar etik çərçivəyə sığmayan təhqirlər bu cür kəllələşmələr nəinki diaspor üçün, bütün soydaşlar üçün zərərlidir. Çox sağ olun Sultan Məlim. Siz axsaqqal ki, mən səbəb edən ki, məsələdə ortaya girməlisiniz. O məsələnin qarşısını almağa çalışmalısınız. Mən bilirəm ki, sizin nüfuzunuz hamı tərəfindən qəbul olunur Moskvada. Hər kəs sizi eşidər. Sadəcə olaraq o axsaqqal ağırlığını, çətinliyini üzərinizə götürüb içəri girməlisiniz. Çəkinməməlisiniz ki, bu romanın xoşuna gələcək və ya Fadın xoşuna gələcək, gəlməyəcəkdir. O çətinliklə sizin kimi axsaqqallar ortaya düşür, o məsələni həll eləməlidir. Vallahi yenə də deyirəm, kənardan dayanıb baxmaqla məsələ həll olunmayacaqdır. Elə bax, bu situasiyalarda o ictimai xadim, ictimai lider, axsaqqal öz rolunu oynayanda elə o statusu qazanır o ki, hə, doğrudan da Fuad situasiyada o məsələ həll olundu. O çətinliyi mən istəyərdim ki, siz digər axsaqqallarla bir yerdə həll eləyəsiniz. Vidadə Abbasov, salam Akif bəy, əleykissalam, xahiş edirəm bu mövzuya girməyin. Biz yetərincə demişdik, bu kərə bilin.
biz diaspora qura bilmirik. Millətin diqqətini bu mövzu ilə məşğul etməyək. İradi bəy, bilirəm sizin də mövqeyinizi, başa düşürəm sizin mövqeyinizi. Yenə də mən deyirəm ki, o sizin o dediyiniz deyək ki, o hökm ki, biz diaspora qura bilmirik. Onunla mən razılaşa bilmərəm. Niyə qura bilmirik ki? Azərbaycan xalqı, Azərbaycan diaspora təşkilatları, Azərbaycan diaspora təşkilatından çalışan şəxsiyyətlər, liderlər kimdən əks etdi ki? Hansı millətdən əks etdi? Erməniləri çox vaxt təriflər. Ermənilərin arasında didişmə var, bir-birini qırırlar, pul məsələsi var, nə məsələsi var, digər diaspora təşkilatlarında içərisində. Amma onlar vəziyyətdən çıxmağı bacarırlar. Ona görə də bizdə olan bu proseslərə mən təbii baxıram bizim diaspora təşkilatlarında. O hökmdən qətiyyən razı deyirəm ki, bir diaspora qura bilmərik. O deməkdir ki, bir fatalizmə uyub gedirsiniz ki, əlimizi uzadaq gedək, daha heç nəyə məşğul olmaq. Olmaz. O problemlə həll eləməyi bacarmalı və mən hesab edirəm ki, mümkündür onlar həll eləmək. Niyə? O bilər, mən nüfuzlu şəxslər tanıyıram oradakı, onlar işə qarışıb məsələni həll eləyəcəklər və inanılır ki, həllini tapacaqdır. Fariz Bayramov, diasporumuz haqqında nə deyə bilərsiniz və Ağadadaş Kərimovu qova biləcəkmi? Fariz bəy, mən inanıram ki, Ağadadaşdır, digər onun kimi adamlardır, onlar təsadüfən ortaya düşmüş adamlardır. O da bizim zəifliyimizdən irəli gəlibdir, diaspora təşkilatlarımızın zəifliyindən irəli gəlibdir. Azərbaycan hakimiyyətinin məsələyə biganə münasibətindən ortaya gəlibdir ki, izləməyib o prosesləri. Və bilirsiniz ki, Ağadadaş kimi adamlar erməni ilə hansısa qohumluğu olan, yaxınlığı olan, Rostovda da səhv eləmirəmsə var, bəzi yerlərdə hələ məlumatımız yoxdur, var. Ona görə də mən hesab edirəm ki, hökmən onlar aradan çıxacaqdır və onların aradan çıxması üçün bizim özümüzün fəaliyyətimiz, düzgün fəaliyyətimiz lazımdır. Bugünləri Moskvada iki qrup bir-birinə qarşı düşmənçiliyə başlayırsa, onlar meydan sulayacaqlar. Və mən onu da bir daha qeyd eləmək istəyirəm ki, o adamların o vaxt meydan sulayırlar ki, biz müəyyən qruplara parçalanıb zəifliyib bir-birimizə qarşı mübarizə aparırıq. Onda Ağadadaş kimi adamlar ortaya düşürlər və üstünlük əldə edirlər. Amma biz birgə bir fəaliyyət göstərsək, Moskvada, digər regionlarda, o adamlar ortaya gəlməsi, meydan sulaması mümkün olmayacaq və müvəqqəti olaraq olan da olub keçəcək. Mən elə fikirləşirəm. Aris Sarvanlı, salamdır, əleyküm salam. Cəmal Əhmədovun yurda qayıdış təşəbbüsünü necə qiymətləndirirsiniz və bu təşəbbüsün reallaşdırılması sizcə mümkündürmü? Cavab üçün qabaqcadan təşəkkür edirəm. Aris bəy, çox sağ olun. Biz Cəmal müəllimi tanıyırıq, hörmətli bir ağsaqqal kimi həmişə onun hörmətlə yanaşmışıq. Fikirlərində də vətənpərvər insandır, canını, həyatını Qarabağ yolunda, Azərbaycan yolunda qoymuş bir insandır. Ona görə də onun bu fikri də çox ağırlı, məntiqli bir fikirdir. Amma həddindən artıq çətin, ağır bir işdir onun həyata keçirilməsi. Onun çoxlu nüansları, detalları varkən, onlar tam 100% düşünülməlidir. Asan bir iş deyil o. Amma bizim də rəğbətlə yanaşdığımız bir fikirdir. Bilirsiniz ki, onun bir deyək ki, bir mini formada Cəmal müəllim təşəbbüs eləmişdi. Səhv eləmirəmsə, ötən sentyabr ayının birində və mən də qoşuldum, bir şəxs olaraq qoşuldum onun təşəbbüsünə. Yəni, mənim o təşəbbüsə münasibətim mənfi olsaydı, qoşulmazdım o işə və mən də bir neçə nəfər Pənah Hüseyin və digər dostlar da qoşuldular. Yəni, münasibətim mən deyirəm, müsbətdir, amma yenə deyirəm ki, həddindən artıq çətin, ağır bir işdir. O hər tərəfli düşünülməlidir. İndi nə vaxtsa, mən hesab edirəm ki, indi o nə vaxtsa deyəndə hamı fikirləşir ki, uzadırıq vaxtı, bizim uzatmağa vaxtı yerimiz yoxdur. Amma yenə də hesab edirəm ki, hansısa bir məqamı yetişməlidir ki, o ideyanı biz həyata keçirəmirək. Abbasoğlu, əleyküm salam. Nədən Ermənistanla danışıqlarda Qərbi Azərbaycandan zorla qovulmuş soydaşlarımızın məsələsi demək olar ki, qaldırılmır. Bu haqda fikirləriniz maraqlı olur. Əvvəlcədən təşəkkürlər. Sağ olun, Abbasoğlu bəy. Həmişə dediyimiz bir məsələdir, bizi narahat edən bir məsələdir. Və Azərbaycan diplomatiyasının çatışmayan cəhətlərindən biri budur. Ermənilər olmayan məsələləri danışdırırlar, qabardırlar, gəh Dağlıq Qarabağdakı qondarma rejimi tərəf kimi təqdim etməyə çalışırlar, gəh ağla sığmayan başqa ideyalar ortaya qoyurlar. Amma biz reallıqdan çıxış edə bilmirik. Yəni, mən hesab edirəm ki, Azərbaycan diplomatiyası danışıqlarda, 90-cı ilərdə mən sizə deyib ki, məsələ qoyulmuşdur. Danışıqlarda o məsələ müzakirə olunurdu, cəmiyyətdə də geniş şəkildə yer almışdı, hətta simmetrik status deyilən bir məsələ var idi. Azərbaycan ictimai siyasi təşkilatlarının birgə bir mövqeyi sənədə ortaya gəlmişdi ki,
Dağlıq Qarabağda Ermənistandan çıxarılan azərbaycanlılar öz yurtlarına qaytarılmalıdır. Yəni 250-300 min əhalidən gedir və Dağlıq Qarabağdakı qondarma rejimi, oradakı 50 min erməniyə hansı status veriləcəksə, Ermənistana qaytarılacaq azərbaycanlılara da o status verilməlidir. Yəni bax, məsələ simmetrik status yeri bu şəkildə 90-cı illərdə geniş şəkildə ictimai rəyi özünə yeniləmişdir. Amma sonrakı danışıqlarda nə üçünsə bu aradan götürüldü, mən isə verirəm ki, danışıqlara bir daha o məsələ qaytarılmalıdır. Yəni, fakt ortadadır. Biz Azərbaycanın hər hansı bir ərazisindən kütləvi şəkillərdə erməniləri deport eləməmişik, çıxartmamışıq, qovmamışıq. Tutaq ki, Bakı şəhərində yaşayan ermənilər Azərbaycanla Ermənistan arası müharibə vəziyyətində olduğuna görə çıxıb gediblər. Biz onları qovmamışıq burada. Özləri çıxıb gediblər. Yəni, bu dünyada da belədir. İkinci Dünya müharibəsinin gedişində də bu hallara çox-çox rast gəlinirdi. Məsəl üçün, Sovetlər Birliyi, Rusiya, Almaniyanı müharibə aparanda, Volqa boyunda çoxun sayda Alman deməli, qəsəbələr salınmışdı. Bu, Rusiyanın çarıçası ikinci Yekaterinburg vaxtında baş vermişdi. O vaxtda müraciət eləmişdi ki, bütün Avropadan pulsuz torpaq verir, köçün gəlir və onun özü də Alman olduğuna görə daha çox Almanlar ona səs vermişdilər. Və Volqa boyunda böyük erməni qəsəbələri, Alman qəsəbələri salınmışdı. Və ikinci dünya müharibəsinin gedişində Sovet rəhbərliyinin qərarı ilə həmin Alman əhalisi hamısı köçürüldü Qazaxıstanın içərilərinə. Kim, yəni Almaniyanın müharibə vəziyyətində müharibə gəlib həmin Volqa boyuna gəlib çatmışlardır. Yəni müharibənin qaydaları da bu erməniləri biz Bakıdan çıxartmamışdı, özləri çıxıb gediblər, öz günahlarından, öz o erməni hökumətlərinin günahından çıxıb gediblər. Amma ona görə də bax, burada o məsələ ora qaydırıq ki, fakt ortadadır ki, Azərbaycanlılar öz ata-baba yurtları kimi Ermənistan dini ərazisində yaşayırdılar, yüz illərlə yaşamışdılar və 250-300 min sayda ortadadır, yəni Sovet dövlətinin statistikasında ortadadır. Bu əhali zorla çıxarıldı və vəhşi ilə çıxarıldı. 16 nəfər qətlə yetirildi. Ona görə də mən isə bilirəm ki, Azərbaycan diplomatiyası bu yanlışlığı, bu səhvi düzəltməlidir və danışıqlarda Azərbaycanlı əhali 250 min, 300 min böyük bir rəqəmdir bu. Ermənistana qaytarılması məsələsini qoymalıdır. Sahib Müsayev salamlayır, əleyküm salam Sahib müəllim. Məncə Qərbi Azərbaycan problemi masa üzərinə gətirilib. Erməni problemi kökündən həll olunmayınca Qarabağ probleminin heç bir həlli yoxdur. Hətta hərbi yolla da fikriniz necədir? Təşəkkür. Sağ olun Sahib müəllim, mən sizin bu məsələlərin bazı mövqeyinizi bilirəm. Bundan əvvəl Abbasoğlu bəyə cavab verərkən onu əsaslandırdım mövqeyimizi və onu bir daha sizin nəzərə çatdırıram ki, bu bizim mövqeyimiz bundan ibarətdir. Amma məsələni o şəkildə bağlamaq ki, Qərbi Azərbaycan məsələsi həllini tapmayınca, əhali geri qaytarılmayınca Qarabağ məsələsi həll olunmayacaqdır. Mən hesab edirəm ki, Azərbaycanın müasir dövrdəki bütün problemlərinin açarı Qarabağdadır. Qarabağ məsələsi həll olunandan sonra, yəni paralel şəkildə getməli bunların hamısı. Qarabağ məsələsi həll olunandan sonra, Azərbaycanın ərazi bütövlüyü tam bərpa olunandan sonra digər bütün problemlərin həllinə yol açılacaqdır. O cümlədən Qərbi Azərbaycan məsələsidir. Amma Qərbi Azərbaycan məsələsinin bir fərqli xüsusiyyəti var ki, Qarabağ məsələsindən paralel şəkildə həll olunmalıdır. Həm Qarabağ Azərbaycana qaytarılmalıdır, torpaqlarımız işğaldan azad olmalıdır. Eyni zamanda həmin əhali köçürülməlidir, geri yurduna, Ermənistana qaytarılmalıdır. Paralel şəkildə getməlidir. Loğman Məmmədov salamlayır, əleyküm salam. Hamımız çox yaxşı bilirik ki, 26 ildir aparılan bu danışıqların bizə heç bir faydası yoxdur. Əlbəttə, ermənilər vaxtı uzadaraq bu məsələnin ümumiyyətlə unudulmasına çalışırlar. Və buna düşmən də olsa nail olublar. Gözəl bilirsiniz ki, ABŞ, Fransa, Almaniya, Rusiya kimi ölkələr hamısı bunu gözəl bilirlər və göz yumurlar. Bizim dövlətimizin bu diaspora, bu danışıqlara getməsi utanç verici haldır. Bizim yeganə çıxış yolumuz təcili şəkildə müharibəyə başlayıb torpaqlarımızı azad etməkdir. Başqa yol yoxdur. Çox sağ olun, Loğman bəy. Mən sizə təşəkkür edirəm. Ürəkdən təşəkkür edirəm sizə ki, tam mövqeyimiz üst-üstə düşür və Azərbaycan cəmiyyətində bu mövqedən çıxış edən insanların sayı artdıqca bizim müharibə ehtimalımız daha da genişlənəcək. Bilirsiniz ki, biz danışıqlar dayandırılsın, müharibə başlasın tələbi ilə imza toplama kampaniyasına hazırlaşırıq. Qanunu uyğun olaraq Milli Məclisə müraciət eləmək istəyirik. Yəni o da bütün Azərbaycan cəmiyyətinin böyük əksəriyyəti artıq fikridir. Ramil Mirzəliyev
Tanışların heç bir əhəmiyyəti yoxdur. Bu yolu var, o da müharibədir. Çox sağ olun, Ramil bəy, siz də Loğman bəyim, bizim hamımızın fikirlərimizə uyğun fikir səsləndiniz və yenə də xahiş edirəm. Vaxta bizimlə təmasda olanlar, bizim münasibət bildirənlər, hamısı öz mövqelərini bildirsinlər açıq şəkildə. Yəni, heç kəs hesab eləməsin ki, əşi, mən onsuz da desəm də olar, deməsəm də olar. Nə qədər çox bu fikirlər deyilsə ki, Azərbaycanın müharibədən başqa yolu yoxdur. Bu, Azərbaycanın ən müxtəlif qütbülərindən, soydaşlarımızın müxtəlif ölkələrindən verdiyi rəyin bir yerə gəlməsi olacaqdır ki, müharibə, başqa bir yolu yoxdur, müharibə olmalıdır. Bu, hamını da, yerdə qalan insanlara da səfər verir. Belə, davam edirik. Ermənistanda bəzi proseslər gedir, çox dayandı onların üzərində qayıtmasın. Bizə də məsələn qeyd edirik ki, Paşinyanın ən yaxın sıradaşlarına hesab olunur Andranik Kaçaryan. Komitə sədridir onlarla parlamentində. Maraqlı bir açıqlama ilə çıxış edir ötən həftə ki, bilirsiniz 1999-cu il oktyabr ayının 27-sində erməni parlamentini göllaboradılar, parlamentin sədrini digərlərini öldürdülər. Açıq şəkildə Rusiyaya qarşı meydan oldu və komitənin icrasında bildirdi ki, bu işlərin hamısı Putinin tapşırığı ilə Rusiya xidmət orqanları tərəfindən həyata keçirilirdi. Yəni, bu Ermənistandakı qeyri-müəyyən vəziyyətin göstəricilərindən biri də bax budur. Biz qat tarixindən rubrikamıza keçirik. 2003-cü il, qısaca olaraq 2003-cü il fevral Xocalı soyqırımı ərəfəsindən mitingimizdən, yürüşümüzdən bir daha qeyd eləmək istəyirəm mən ki, Azərbaycanda izdihamlı bir yürüş keçirildi və qarşılıqlı razılıq əsasında Avropada yürüşlər keçirildi, aksiyalar keçirildi, Rusiyada aksiyalar keçirildi və həmin dövrdə, yəni 2003-cü ilin fevralında Bakıda Qarabağ Azad Təşkilatı, Avropada Dünya Azərbaycanlıları Konqresi Cavad Diraxti rəhbərliyi altında və Rusiyada İlqar Qasımovun rəhbərliyi altında. Mən ötən dəfə demişdim, bir daha məsələn üzərinə gəlirəm ki, bu hadisə çox böyük bir, deyək ki, əlamətdar bir hadisə oldu. Əlamətli bir hadisə oldu ki, bütün dünyada Azərbaycanlılar Qarabağ məsələsi ətrafında birləşə bildiklərini göstərdilər. Ona görə də xüsusi olaraq mən bunu qeyd eləmək istəyirəm. Digər bir məsələ burada mən Əhməd Ağaoğlu Azərbaycanda çox sevilən, amma dəyəri kifayət qədər verilməyən böyük şəxsiyyətlərdən biridir. O həm də digər cəhətlərlə yarışdı, difai təşkilatının yaranması ilə məşhurdur. Bu il onun anadan olmasının 150 illiyi və vəfatının 80 illiyi tamam olur. Onunla bağlı biz Qarabağ Azad Təşkilatı olaraq təşəbbüs eləmişik, müəyyən tədbirlər keçirmək fikrimiz var və düşünürdük ki, dövlətin dəyəsinin yadından çıxıb, amma bu son günlərdə dövlət səviyyəsində fərman verildi ki, sərancam verildi Əhməd Ağaoğlunun 150 ilə bağlı tədbirlərin keçirilməsinə dair və artıq başlayıb həmin tədbirlərin keçirilməsi. Mən isə ki, bu cür böyük şəxsiyyətlərimizə qarşı münasibətimizdə həmişə diqqətli olmalıyıq, bu insanlar unudur olmalıdır, yaddan çıxarır olmalıdır. Və bir məsələni də burada vurğulamaq istəyirəm. Mən dedim, bir neçə istiqamətdə Qarabağın azadlıq ideyasının gündəmdə saxlanılması, müharibə ideyasının gündəmə saxlanılması istiqamətində adımlarımızı atırıq və bu istiqamətdə kütləvi imza toplama kampaniyası ilə bağlı işlərimiz gedir. Hazırlıq işləri gedir. Sabah Qarabağ Təşkilatının idarə heyətində bu məsələ geniş şəkildə müzakirə olunacaqdır. Ola bilər ki, canlı yayımda da bu məsələyə toxunaq sabahları. Bilirsiniz ki, idarəiyyətin icrasından sonunda hər hansı bir daha aktual məsələ seçilir və müzakirəyə çağırılır, ictimai dinləmələrə çağırılır. Ola bilər ki, bu məsələni müzakirə edək. Amma onu demək istəyirəm ki, yəni tam qanuna uyğun şəkildə bu imza toplama kampaniyasına başlamaq istəyirik. Hazırlıq işləri gedir. Azərbaycanın bütün siyasi ictimai təşkilatlarında bu işlərdə iştirakını istəyirik və qısa şəkildə belə olacaqdır. Danışıqlar dayandırılsın, müharibə başlasın. Amma onun altında da hüquqi cəhətdən bu imza toplama kampaniyası mahiyyətli məqsədi izah olunacaqdır. Bir məsələni vaxt həddindən az qalıbdır, amma mən bu məsələni toxunmalıyam ki, deməli, Azərbaycanda ötən həftə birinci bütün Azərbaycan forumu deyilən bir toplantı keçirildi. Orada da mən sevindim ki, artıq qara yurdun təsiri altında getmiş insanların əksəriyyəti, maraqlı fikirlər, fərqli fikirlər səsləndirildi orada. Amma bir şeyi bilməliyik ki, bu günləri Azərbaycanın dövlət maraqlarına nə cavab verirsə, onun üzərində dayanmalıyıq. Biz müfik, utopik, primitiv ideyaların dalınca getməməliyik. Azərbaycanın bu günləri maraqları tələb edir ki, İranla münasibətlər xoş olsun. Rusiyayla normal münasibətlə saxlanılsın, Gürcüstanla münasibətlə saxlanılsın. Biz həmişə demişik və ideyamızda, mövqeyimiz ondan ibarət, bütün dünyada yaşayan Azərbaycanlıların mədəni, mənəvi, milli birliyinə nail olmalıyıq.
Yəni bu 3 M prinsipi də deyə bilərsiniz buna. Elə o şəkildə də artıq hallandırır. 3 M prinsip: mədəni, milli, mədəni, mənəvi, milli birlik. Və bütün dünyada yaşayan azərbaycanlıların bu birliyinə nail olmalıyıq. O birliyin üzərində də Qarabağ məsələsinin həllinə hər kəs öz köməyini göstərməlidir. Hər hansı bir ölkəyə qarşı ərazi iddiaları yol verilməzdir. Mən isə bilirəm ki, bunu hər kəs başa düşməlidir, anlamalıdır. Və burada da mən onu qeyd eləmək istəyirəm ki, elə bizim o dediyimiz xəttə uyğun olaraq ötən həftə ərzində, ondan qabaq həftələr ərzində İranın üzərinə bir sel fəlakəti gəldi. Qonşu ölkədir, dost ölkədir, müsəlman ölkəsidir. Onların başına gələn fəlakətlərə biz reaksiya verməliyik, yardım eləməliyik və bir çox ölkələrdə müraciət oldu İrana yardımla bağlı. Heç bir ölkənin yardımı qəbulləmədi olaraq. Amma Azərbaycandan, Türkiyədən gələn yardımı məmuriyyətlə qəbullədi. Azərbaycandan biz də çox sevindik, dəstək verdik ki, 1 milyon manatlıq texnika, müəyyən xüsusi geyimlər və s. ibarət yardım göndərildi və böyük məmuriyyətlə də İranda qarşılandı. Bax, bu cür münasibət olmalıdır. Bu cür dost, qardaş münasibətləri qurulmalıdır bizim aramızda. Yəni, mən burada gəl deyirəm, vaxt azdır, amma qeyd eləmişdim burada 1-ci Piotrun vəsiyyətini, oxuyuram onu sizin üçün. 1-ci Piotr 300 il bundan qabaq, 300 illərlə biraz çox xeyri, çox bundan qabaq deyildi. Osmanlı dövləti məhv olmadan İranın canını almaq məsləhət deyil. Yəni, qarşılarına məqsəd qoyublar ki, İranda canını almaq lazımdır, Osmanlı dövlətində, Türkiyəndə canını almaq lazımdır. İndi o dövrdə Azərbaycan dövləti, Azərbaycan ifadəsi olmadığına görə bu iki dövləti məhv eləməyi qarşılarına məqsəd qoymuşdular. İkinci bənddə deyil, Osmanlı ilə İran arasında münasibətləri elə pozmaq lazımdır ki, bir-bir ilə dil tapa bilməsinlər. Bunu Məhəmməd Əmin Rəssadə də kitablarında həmişə qeyd edir. Baxın, ikinci bənd nədən ibarətdir? Osmanlı, yəni Türkiyə dövləti ilə İran dövləti arasında münasibətləri elə bir hala gətirmək lazımdır ki, heç oturub bir-birindən söhbət edə bilməsin, bir-birindən düşmən olsunlar. Üçüncü bənddə deyir, Osmanlının işini bitirəndən sonra İranı məhv etmək, başını kəsmək mümkündür. Buyurun, hansı ardıcılıqla siyasətlərin həyata keçirməyə planlaşdırılır. Bu günləri də həmin siyasətdir. İndi Azərbaycan da artıq dünya siyasətinin subyektlərindən biridir. Regionun aparıcı dövlətlərindən biridir. Məhəmməd Əmin Rəssadənin əsrimizin siyavuş əsərini oxuyun. Görün Azərbaycanın nə cür həm siyasi, həm geopolitik mövqeyini şərh edir Məhəmməd Əmin Rəssadə. Azərbaycan bu günləri də həmin rol bir daha da artıq dərəcədə oynayır. İndi ona görə də Azərbaycan, İran, Türkiyənin arasında bu düşmənçiliyi səpməyə çalışırlar, məhv eləməyə çalışırlar, birini sonra o birisini, sonra o birisini. Ona görə də bax bu məsələlərdə mən isə bilirəm ki, kimlərsə, kimlərisə dediyi, hansısa mərkəzlərin göndərdiyi yalancı, boş, qara yoruq fikirlərə yox, Azərbaycanı və azərbaycanlıların dövlət maraqlarını. Yeri gəlmişkən bu Azərbaycanın ifadəsi ilə bağlı da həmişə deyirlər ki, güya 37-ci də Stalin elibdir. Əslimizin Siyavuşu əsərində başda dayağı Məhəmməd Əmin Rəssadə Azərbaycanlı ifadəsini işlədir. Azərbaycan türkləri və Azərbaycanlı ifadəsini işlədir geniş şəkildə. Ona görə də bu məsələləri də mən istəyərdim ki, hər kəs diqqətlə yanaşır. Beləliklə, bu günləri ötən həftə ərzində baş verən hadisələrə müəyyən münasibətimizi bildirdik və sonda da istər diaspor təşkilatlarımızdan bağlı, istər Azərbaycan daxili ilə bağlı bütün məsələlərdə ən vacib bir tələb kimi, bir istək kimi, bir ideya kimi ortaya çıxan ki, milli birliyimizi qoruyub saxlamalıyıq. Bütün dünyada yaşayan Azərbaycanlıların milli birliyinə nail ola biliriksə, ona doğru geliriksə, bütün problemlərimizi həll edəcəyik. Sağ olun, təşəkkür edirəm.